Ni hao, bonjour, aloha, privet, hello ve nihayet salam. Bu arada salam suya dərin təşəkkürlərimi bildirmək istəyirdim. Su həyatdır. İnsan bədəninin 70% sudan ibarətdir. Diyetoloqlar məsləhət görürlər, günə 2 litr su içsəz artıq çəkidən azad ola bilərsiniz. Ömrümüzü çürütdün, he? Ömrümüzü? Su qədər ömrümüz olsun. Salam su. 8000 pul vermişəm, oynamaqlarına bax. A, biraz iribaş oynayın da. Bu kino ki var, ha? Çox gəliz məsələdir. Həm qəlizdir, həm də vacib. Yəqin ki, başa düşdünüz, söhbət kinolardan gedir. Baxaq görək, Anar kinolardan nə danışacaq? Kinolar haqqında danışmaq çox olar, gözəl kinolar var, amma inandırım sizi, elə burada oturanlar da, elə mənim özüm də, bəzi hallarda olur da, bizim kinolara baxan yoxdur, elədimi? Həmiz də, elə metal yoldur, gedirsəm şapelli, aa, Jack Chan'ı gördün dünən nə qardı, ya, biş! Aa, Van Damme gördün, aa, Stallone'u gördün nə qardı. Belə, aa, bu havada böyüyür. Amma bizim kinolarımız da var da, gəlin, balazı yada salaq. O gün birini yolda tutmuşam, deyirəm, qardaş, salam, deyir, salam. Deyirəm, Dədə Qorqud kinosuna baxmısan? 100 nəfərdən biri cavab verib mənə. Biri, o da nə cavab versə yaxşıdır. Hansı kinodur o? Qız oğlana deyir, şey, gəl, Murad verib, Murad alaq. Gör, kinonun hansı yerini yadda saxlayır, ha, kişi? Bunlar Dədə Qorquda baxıb güyə ki. Moment var kinoda. Həlbəttə bir olacaq, həlbəttə baxmayacaqlar bu kinoda. Moment var. Kimin oğlu olub... Ağ çadıra keçsin. Kimin qızı olub, qızılı çadıra keçsin. Kimin evladı yoxdur, qara çadıra keçsin. Başım söhbə ki, bu evlad istəmir. Sabah dora qoyacaqsa bir dənə mavi çadır. Şox, kinom forması pozuldu. Aləm qarışdı bir-birinə. Biraz müasir olmaq lazımdır. Biraz müasir olmaq lazımdır. Niyə beyrək atla gəlsin ki? Tıqtun, tıqtun, kimə lazım be at? Beyrək gəlsin BMW ilə. Yanında Banu Tüsəyə saçlar Milirovunlu. Kimi axtarıq? Turalı. Tural harda? Tural barda. Bu kinoya baxarlar. Əlbəttə. Gedək, Lüboysunu dindirəb, ailə buradan sonra. Təhminə və Zavra incisinə baxmışsınız. Çox, düzdür mü? Adam var 40 dəfə baxıb. İnandırım, onun ikinci hissəsi çıxsa gənə də baxacaq, üçdə çıxsa baxacaq, dörddə çıxsa baxacaq. Heç kimdə fikirləşmir ki, bu Təhminə və Zavur deyil. Bu Təhlükə və Zavurdur. Ulduz kinosu nə? O nə kino deyə? Ulduz kinosu, ulduz kinosu, heç baxma. Söz yox, Ulduz S metrosuna gedən yoxdur, o ki kinosuna baxsınlar. Amma biraz fantaziya olsa, pul qazanmaq istəyəmsə, yaz Ulduz. Altdan yaz, Faiq Ağayevin konserti. Sonra, kino var, deyir, Arşın Malalan. Ada baxın, kinonun adından Talkuska isə gəlir ki. Arşın Malalan. Həlbəttə heç kim baxmayacaq. Yaxşı uşaqları yığmaq istəyən içəri, yaz ora akşın mal satan. Şu, 15 dəqiqə bütün kənd uşaqları oradadır. Bütün biletləri alsınlar, oturub baxsınlar. 7 oğul istərəm. Ada baxın. Görün, cəmat nə istəyir, ək? Birini gücünə saxlayır, bu 7-sini istəyir. Bax, belə künahatlar var bizdə. Ögey ana. Ham baxır da bu kinoya. İndi ucaq kim baxmır, maraq yoxdur. Hə, İsmail, papa məni də apar, papa aparmadı. Niyə aparmadı, heç kim bilmədi. İndi aparmır da, küşü var, gücü var. Kinonu maraqlı eləmək istəyirsiniz? Kinonu maraqlı eləmək istəyirsiniz? Qoy madını ögey ana. Qoy atamın məcaraları. Bizim Cəbiş müəllim. Kimə lazımdır bu kino? Bir müəllim ki, alver eləmir. Bir müəllim ki, elementar sabun sata bilmir, ki. Kimə lazımdır? Siz baxsınlar, yazın. Bizim Cibiş müəllim. Çox, bütün studentlər axışacaq. Liş bir baxsınlar, görə bu nə müəllimdir belə? Belə bu cibi nətərdir bunun, nə qədər pul yığır bu? Belədir.
Seyirli halat. Heç kim baxmır. Nikamu ni nujni. Heç not da. Seyirli halat. Şu halatı giydi. Ayrıvan insandır. İlk uçtu buradan. Ola buradan. Lazım diyor. Gəlin maraqlı eləyək. Gönlün olsun ki, hamı baxsın. Neynirik? Heç nə. Balaca hərif səhifi buraxırıq. Seyirli halat. Halat sözündən t hərfini yığışdırırıq. Alınır seyirli hala. Gözəl, hələ mən bir halanın sirri demirəm. Qaynana. Gözəl. Ham baxır düzdür? Qaynana. Təklif eləm ikinci hissəsini çəksinlər. Qaynana 2. Ujas. Özdə onun ujası orada döl ki, bu ikinci hissədir. Posta qaynana 2 dənədir. Sonra onun böyük ürəyi. Kim onun adı da? Kimə lazım? Onun böyük ürəyi. Daha fikirləşirlər onun böyük ürəyi. Fildi nədir bu? Əş, bax. Biraz əlavə elə, biraz fantaziyan olsun. Yaz onun böyük ürəyi, böyük ürəyi və daha nələri, nələri, nələri. Bir su! Kino çəkiblər, gözəl kinodur, hamı da baxıb. Uşaqlığın son gecəsi, düzdürmü? Hamı baxıb. Qəşəng kinodur, düzdür? Hamı. Muradən ölüb, ölüb. Var, değil mi? İkinci səsini çəkin. Uşaqlığın son gecəsi, ikinci səsini çəkin. Kişiliyin birinci səhəri. Sözüm nədədir? Sizi, interesin ki, onlar da var, demək istəmirəm, adam bir de gəlmir. Nəysə, əgər istəyirsiniz, sizə baxsınlar. Maraqlı olsun, bir balaca fantaziyanız olsun. Amma əslində qalanda doğrudan da bizim kinolardan gözəl kinolar yoxdur. Bir balaca fantaziya lazımdır. Sağ olun. Hər peşə sahibi öz işinin peşəkarıdır və işdə özünü məsuliyyətli aparır. Maraqlıdır, görəsən həkimlər, polislər özlərini evdə necə aparırlar? Bu haqda Fərdanın monoloqu. Hər kəsən bir işlə məşğuldur, qardaş. Yenə deyirəm, sənətlərdən çox demişik. Polisdir, tamadadır, dilənçidir, mantiyordur, slesardır, akuşerkadır. Sənətlər çoxdur. Hər kəsən iş yerində özünü bir cür aparır. Hamı istəyir özünü şirin göstərə, özünü rəis kimi göstərə. Bir anlıq ağlımıza gətirək, gəlin görək bu sənətkarlar, bu sənət sahibləri özlərini bəs evlərdə necə aparırlar? Öz ailələrinin içində. Evdə vəziyyət necədir? Tamada. Gecə işdən evə gəlir. Evin apisaniyəsini deyirəm sizə. Evin içərisində deməli xalçalarda, pambıqla, xoş gəlmisiniz. Toyunuz mübarək. Televizor üstündə üzüklər. Şamlar yanır. Aş veçin stolun üstündədir. Qardaş gəlir, qapının siqnalı. Bay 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 bay. Qapı açılır. Bəli, nəhayət. Səhər tezdən gözlədiyiniz gün gəlib çıxdı. Atanız işdən evə qayıtdı. Bəli, gəlin bu anı alqışlarla qeyd eləyin. Saat 3. Bütün ailə durub belə. Oradasın. Oradasın. Səni kim kişinin başında daş kişidir. Sakit olağın. Məclis hələ indi başlayır. Odur ki, spisokla hamıya bir-bir söz veriləcək. Birinci söz verilir həyat yoldaşım Simuzar xanıma. Buyurun Simuzar xanım, sənin görüm atan belə, anan belə. Sən mənim qabağıma çıxan günü başıma daş düşəydi. Bəli, Simuzar xanım xaric ilə bu qala daşlı qala marzı. Hə, olin Simuzar xanım, şöylənin. Atan anan ham əlinlə dad eləyir, bəsdir dayım. At bu sənəti, get biz işdən məşğul ol. Məşğul olursan pul gətir evə. Narazılıq var ailədə. Öz atamı mikrofon önünə dəvət eləyirəm, buyurun. Qayrata, sən də buyur. Sözlərinizi deyin, yenə təp-təp ağızlarından çıxanı. Qudalar mahnısı, oynayım, bunları da oynadır. Qardaş, getdi yatmağa. Bu bizim tamada. Televizor aparıcıları burada hamı salid, necə özəl, öz xəbərlərini aparırlar. Gəlirlər evə. Axşam bütün ailə televiziyada işləyir. Motor! Motor! Qapı açılır. Salam, axşamınız xeyir olsun, həyat yoldaşım.
Saat 9 artık ben işten eve kaydım. Son haberleri dinleyirsen, düzü ben saat 8'de eve gelmeliydim. Lakin komşuların benim karşıma çıkmağı yolumu biraz ləngitdi. Ve ben 9'da sözsüz ki evdeyim. Hayat yoldaşı cevap verir. İndi isə bizim kanaldan məlumatlara qulaq asırsınız. Bu artık 4-cü dəfədir ki siz evə gec gəlirsiniz. Odur ki bu faktla əlaqədar Yasaman rayon polis şöbəsinə ərizə artık təqdim olunub. Və siz 3-4 gündən sonra boşanma ərizəsi ilə yaxından tanış olacaqsınız. Uşaq gəlir. Mama bəs də danışdınız. Reklamlar. Müəllim evi. Müəllim gəlir. Məktəbdən atar olur zvanok. Zaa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 
Kapımı bağladı. Qonaq otağına stollar düzülüb, hamı oturub. Saç dolu. Arvad. Düzüm, nə deyirsən? Nə olub? İş yoldaşın sən gələmişdi. Dedim, mən yarım saatdən sonra zəfursun. Əyləş. Aydın. Jurnal. Arvadım İsmailova Şalala. Burada. Əyləş. Oğlum İsmailov Nadir. Burada. Əyləş. Kızım İsmailova Tərənə. Hani? Çörək almağa düşüb. MB. Sənin sevməsi datanı yandırmaq mənə borc olsun. Polis evi. Polis gəlib qapının ağzında durub, gecə saat neçə, evinə gəlir. Ev onun mənzili 22-nin sahibəsi. Qapını aç. İçəridən səs gəlir. Kimdir ki? Həyat yoldaşın. Sənətlərin. Hər şey qaydasındadır. Polis girdi içəri. Şalar anı, oğlum anı. Oğlum iştirafın oyda. Nə olur? Ayaq yolundan kuxunaya protiv girib. Kaldora koyduğun kurgudan heç kim istifadə eləmir. Otaqlardakı sviftaforlarda demək olar ki işləmir. Kim hara gəldi, keçir, qayda qanunsuzluq hökm sürür evin içində. Evdə də ağ zolaqlar, hamama, ayaq yoluna, kaldora. Tün evin içi, xalçanın üstündə razın-razın dubinkalar. Televizor üstündə fıştıraqlar. Pagonlar da ki, kaqnada evin hər küncündə. Bu da polis evi. Dilənçi evi. Evə gəlir. Allah kömək. O qara gözlərimə qurum. Aç da qapını qurban olum. And olsun Allahın birliyinə ki, and olsun cəmi qohumlarımızın canına. Açmağa cəhd eləyirəm, amma açılmır, qurban olum. Cəhdəni sağa çək, gözləri və qurban. Kiş, açıldı. Necəsən? Necə olacaq? Babələ, babələ. Uşaq gəlir. Sən gözəl məmənin canı. Sən məmənin canı, mənə bir iş dəyəməz bir də. Oğlum, Allah haqqı özüm dilənirəm, ürəyim. Nə yiyəcəksən? Lülət. Kə, acdıq üzüb bizə, fransız supundan gətir, gözlər və qurban. Oğlum, atanın mobilinizini zərətqəyə qoyq, dura şəkil çəkdirək, mən balam. Şofer. Açar şoferin özündə olmalıdır, söhbəti yox. Bu nədir?
Yunan yıktırmışım ya, buna da. Ha, götürdü, götürdü. As kapını. Evin talinler işlemir ha. İşlayan. Kim var evde? Ha, köpür, 100 defa demişsem güzgünle işledi ha. Hərəkət qaydalarına fikir verin. Arvat gəlir. Soruşan olub Arvat? Arvat, soruşan olub məni? Ruçnoy bıraq da, ha? Ha, şeydi. Kiçik qardaşın zəngir. Az, motoru boğma demişəm 50 dəfə. At birə normal söhbətin elə. Ha, şeydi. Anam da xəstələnib, ay kişi. Müalicə elətdirmək lazımdır. Az o 32-ci ilin pabedasını nə qədər yığdırarlar? Yerimir də bu da, bu andır yerimir də. Nə qədər zapçası almaq olar ona ki? Hə, yaxşı, onda qoy arvada deyim, geçsin, yazsın. Yataq otağının qapısını aç. Ay qaynana, ver. Ver, ver. Ver. Pastel cəl. Arvat uzattılar, arvat yıkıldı, yattı ve nihayet hərbiçi evi. Evlat! Bir kişi olmadı! Kardeşimi sayıram, bir, iki, üç, dört, kapını aç! Baş növbətçi çıxışa! Arvat gel. Yoldaş leytenant! Evde olmadığınız müddətdə elə bir cinayət hadisəsi baş verməmişdir. Məruz etdi həyat yoldaşın Gülçöhrə. Həzər! Azad yox, Gülçöhrə! Azad! Həmzərgə! Bir-bir cürün gör Həmzərgə. Evlər təmizdir? Oğlun qonşunun şüşəsini sındır be. Bura gələ, gələ, Lezva, getdin. Düdük. 15 dakika gül kim olur? Ço. Sen çıtak. Nariyat kimdi bu? Kuhuna nariyatı kimdi? Arvat, benim. Yemeler hazırdı. Davay bir nefer kimi. Çöreler doğranıp payla. Ayak üstüde çörek yiyirler evde. Hamı çöreğini yiyir. Akşam. Spisiko. Hadi boy! Hay Allah! Nənəşim. 50 dəfə, davay. Vaxtında çatdırmaq lazımdır. Dünən çatdırdım da. Vaxtı yoxdur, hər gün, hər gün. Evdə də kravatlar hamısı üst-üstə qurulub. Yataq otağında 8 dənə kravatlar üst-üstə yatır. Və ən nəhayət, ən maraqlısı orasıdır ki, axşam hər yatmamışdan qabaq Azərbaycan himni oxunur. Amma arzımız budur ki, doğrudan da bu him, dövlət himnimiz təkcə hərbi çalələrində yox, elə hər bir ailədə oxunsun. Müstəqil Azərbaycan və onun gələcəyi namına. Я дырок, ты дырок, мы криминальный круг. Nədir? Başa düşmədiniz? Nə oldu? Tək səbirdə trio qrupu var idi. Onlar da rus dilində oxuyurdular da. Onları başa düşürdünüz, mənə başa düşmürsünüz. Nəsə, gəlin baxaq. У меня голова болит, у меня сердце горит, что она со мной творит. Видимо, я влюблённый. На министерстве налогов служу, вот уже больше 3 лет. И вот однажды в кафе захожу, я в перерыв на обед. Эх, если хотелось, и я только чай, чашку одну заказал, выпил ее, подошел официант, и мне мой счет.
Ramşi başim, yana çarni kondur. Napasinyon le kriçal. Ma sekretar şu, pasti kaş idem. Голос я свой, поличал, смотрю меня, месяц назад, безработным я стал. Verilişin bu anında bərbərim Toğrula minnətdarlığımı bildirirəm. Bax, belə bərbərdir. Amma belə bərbərlər də var. Baxaq görək, Fərdə ilə Elməddinin bərbər haqqında monoloqu. Belədir, yoxsa belədir. Amma Toğrul belə bərbərdir. Deyirəm, kimin əvvəli, kimin axırı. Qabaq paşqa-paşqa pullar görən adam. İndi bir deyək. Bir aydı dəlləxını açmışam. Bir adam tapıb qırxanmıram. Klient yoxdur. Salam elik. Bir adam tapıb qırxanmıram. Klient yoxdur, qardaş. Hara get? Salam. Nə lazımdır? Başımı qırxdırmaq istəyirəm. Lap əla. Başqa elə bir qırxılası. Üzüm. Bura dəlləxanadır, üzüm çöldə satılır. Sıfatım. Siz buna sıfat deyirsiniz? Elə. Salam, əleyküm. Əleyküm, salam. Elə bir nəsə tələskənlik var. Yox, elə gəldim saçımı qırdıram da, bərbərxana deyil bura ona görə. Bura bərbərxanadır. Bəli, bəli. Qalxın, zəhmət olmasın. Biraz buradan götürəsiz. Biraz da buradan üstə çox dəyməyin. Bakın, bortlar qalsın, götürüm. Qalsın. Elə bir usta sənsən, ey klient mənəm. Aaa. Bəli. Əyləşin. Bu dəllərlər o qədər zarvat edir Allah haqqı. Allah müşürmə sənə. Mən əzizə soruyorum. Sən burada xeyr ola, qardaş. Saçmı qırdırmağa gəlmişəm. Kimin? Mənim. Özünüzün? Bəli. Niyə? Tüklənif. Kim? Başım. Kimin? Mənim. Çoxdan? Bir ay olar. Bə, indi xeyr ola. Toya gedirəm ona görə. Haa, toya gedirsiniz. Allah xoşbəxt eləsin. Kimin toydur? Məmmədin. Kim alır? Nisəni. Toy neçədədir? Saat 7-dədir. Sağdışam, ey. Allah xoşbəxt. Hələ 4 saat vaxtımız var. Yox, mən tez orada olmalıyam. 4 saatı saat qırdırayım. Tələsməyin, tələb. Operativ işləyirik onsuz. Bəli, bəli. Bilirsiniz. Üstünüzdə darağınız olmaz. Beləsindən, beləsindən. Verin, yaxşıdır. Valla siz çəri girəndən sifətiniz o qədər mənə şirin gəlib ki. Allah sağ olasın.
Elə mənə də dostum var idi, tanış oğlan idi. Mənə dedi ki, Bərbəxan lazımdırsa elə get orada qırtdır. Düz deyiblər. Burası bir sual vermək istəyirəm. Bayaqdan fikirləşirəm mənim qardaşım. Bax, siz burada xeyr ola qardaş. Başımı qırtdırmağa gəlmişəm. Kimin? Mənim. Özünüzün başınız? Bəli. Niyə? Tüklənif. Kim? Başım. Kimin? Dədənin. Ay qardaş, deyirəm ay qardaş. Elə bir sizdə toy əhval ruhiyyəsi hiss olunur. Hə, toya gedəsiyəm. Kimin toyudur ki? Məmmədin. Kim alır? Nisəni. Toy neçədədir? Saat 7-dədir. Mən saat dışam, orada olmalıyam. Hə. Beş oradayıq. Oradasınız? Bəli. Və burada xeyr ola qardaş. Saçımı qırtdırmağa gəlmişəm. Kimin? Deyirəm, bəlkə başlayaq. Nəyə? Qırxmağa. Nəyi? Başımı. Başlayaq. Başlayaq. Üstünüzdə qaçsınız olmaz. Yox, üzülsəm, qaçdan öncə bayaqdan tük üstünüzə bəlkə yaylığınız ola. Cib yaylığı. Kakras. Görürsünüz ürəyimiz necə düz vurur? Nə qaçsan sən? Boğdu, aç bir dəqiqə dayan. Sələ bir dəllətdə olmayıbsınız indiyə kimi. Qaçın da zəhmət olmasa benim. Bura dəlləxanada səhv eləmirəm sən. Buyur. Ding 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 ding. Qoyun qalsın. Elə bana görə istəyirdiniz qaçını. Bəh yerə qoyun. Ding ding ding. Hələ qaçı işinə çox var. Yaxşı. İbrahim tatlı səs kimi qırxın. İbrahim Tatlısız nə vaxtdan dəllək olub, qardaş? Yox, onun saçı kimi də, ya. Cimi, cimi. Cimi yaxşıdır. Evdəşlər onu xoşlayır, cimini xoşlayır. Suf sıqırdan olmaz üstünüzdə. Bəlkə hamam balnası da gətirim. Varınızdır. Dəlləxanat da buramışsınız, istəyirəm. Buyurun. Ürəyimiz necə düz vurur, qardaş? Elə bir haraca tələsirsiniz. Çoya gedəsin. Elə belə, boşluqda gəldim bura. Bir dənə it oğlu it var, o yolladı mən bura. Minin güt oldum bəsdir. Bilirsiniz, qardaş? Siz əvvəl qırxın, sonra yüyərsiniz. Bilirsiniz, qardaş. Nə? Siz soruşmaq istəyirəm bayaqdan. Buyurun, buyurun. Yox, mən soruşa bilərəm siz kimin toyuna gedəcəksiniz. Toy kimindir, kimi alır, mənim nəyimə lazım? Soruşmursunuz onu. Yox, bircə məni sual maraqlandırır ki, siz burada xeyir ola, qardaş. Saçımı qırtdırmağa gəlmişəm. Kimin, qardaş? Özüm. Niyə? Tüflənif. Çoxdan? Bir ay olar. Açıq danışaq da. Həkim alver eləyir. Düzdür? Bəli. Müəllim taksi sürür. Santexnik. Turba düzəldən. Baş qırxır. Üzr istəyirəm, indiyə kimi siz baş zat qırxıbsınız. 6 ildir bu işin içindəyəm, bir dəfə qırxmışam. Baş? Bədən. Splaşnoy. Düzdür, baş... sifətdən o qədər fərqlənməsəniz də, haradasa oxşarlıqlarınız da var. Kim idi ki? Kim yox, nə idi? Nə idi? Qoyun. Qava kolxozda işləmişəm mən. Kimin əvvəli, kimin axırı. Məni yollayan atan Allah əhmət. Bax, bura mənim iş yerimdir, düzdürmü?
Mən burada işləyirəm də. Bəli. Əgər mən burada işləyirəmsə, sən burada xeyir ola. Çox maraqlıdır bu sual, mən bayaqdan dağıdır. Qırtdırmağa gəlmişəm. Nəy? Başımı. Kimə? Sənə. Niyə? Nə bilim? Elə bil, bugün siz harasa getməliydiniz, yoxsa? Yox. Əşi, yox. Siz bugün toya getməliydiniz axı. Sən Allah! Bəli. Kimin? Məmmədin. Bugün Məmmədin toydu. Bəli. Kim alır? Nisəni. Nisəni fırlamırdı mı Məmməd? Onu siz dediniz. Mən nə gəzirəm o toyda? Sağ dişsiz. 7-də toydu, 5 oradasız. Ay, mən əvvəllər nisəyinə fırlanmışam axı. Mən gedim toya. Saçınız bəs düzəlməz. Yox, Məmməd mən belə də qəbul eləyər. Manejə daxil olur dressirovşiklər. Elməddin və Fərid bəy. Salam əsəm. Başa düşməyəm, sənə bura gəlmişəm. Salam əziz tamaşaçılar. Bugün gözəl bir sirk proqramı ilə sizin qarşınızdayıq. Sözü çox uzatmaq istəmirəm. Beləliklə səhnəyə şirlər şiri, aslanlar aslanı, şir aslanı dəvət edirəm. Ha, nə şir? Çıxın. Çıx. Qasan, səbəni, ты будешь ведущий? Он, ой, мне не надо. Аслан-то бу. Аслан-то бу. Бәле, Шир Аслан. Шир Аслан. Шир Аслан ярашык верән нәди? Онын куйрыгына нә сәби? Бәле, Шир Аслан ярашыгы онын куйрыгындадыр. Ümumiyyətlə, Şir Aslan bizim şəhərdə ən qorxulu şiirdir. Deyilmi, düz deyilmi Şir Aslan? Deməli, düzdür, düzdür. Şir Aslanı mən böyütmüşəm, ona çörək mən vermişəm. Ona görə də nə deyirəm, onu eləyir. Şir Aslan, bəri gəl. Çörək gözünü tutsun, Şir Aslan. Nəsə, çox uzatdıq Şir Aslan. Sən zahamat görsün ki, səndə şir sifət var. Bir şir sifət yarat, şir sifəti. Üzümə bax yara. Şir sifəti ilə olmur Şir Aslan. Ama ne müşri takoyun? Şir Aslan. Şir Aslan. Şir sənsən, mən döyləm qazanalım. İndi isə Şir Aslan ən təhlükəli nömrəni göstərəcəkdir. Bəli, Şir Aslan məhz bu halqan içindən tullanacaqdır. Buyur, Şir Aslan, tullan. Biraz aşağı. Olar. İşo. Biraz da. Tullan, ta. İşo çiçüt. Mənim yanıma biraz. Buradan Həsən də tullanar, Şir Aslan. Mən qardik vişirəm, ay baba. Tullan. Şir Aslan, tullan. Bəli, Şir Aslan məhz bu türkü elədi. Nəysə, bu gözəl türklərdən sonra Şir Aslan müəllim zalı tərk eləyir. Üzr isə müəllim dedim. Şir Aslan zalı tərk eləyir. Bam, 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 bam. Şir Aslan səhnəni tərk eləyir. Şir Aslan. Tərk elə buranı. Şir Aslan. Bu Şir Aslan idi. Növbədə isə ən qorxulu nömrəmiz. Hindistandan gəlmiş açqili Kobra. Hindistandan gəlmiş. Ha, Hindistandan. Açqili Kobra. Açkili kobra. Aaa, açkili. İndiyse ben bu tütüleyle
Abdüller. Bu kobranı ayağa kaldıracağım. Neredeyse? Tutulayım abi. Hayır olur. Yılan belime çıkıp tutulayım. O günü de gördüm. Şükür Allah'a koyun. Sen yılan vursun. Canım kurtarsın seni. Tuz. Böyle bizim asla kobramız öz məharətini göstərdi. Ən yaxşısı sizi qarşınıza, bəli, sən özün şoka düşürəm, Həsən. Papuqay Keşkanı da, Peşka yox, Keşkanı dəvət eləyirəm. Sola, sola, sağa, sola, sağa, sola, sola. Papuqay mı? Sən dresirovçu güzvə, mən nə deyim? Papuqay, qoy, qoy. Papuqay da bu, papuqay da bu. Yavaş, qoy, qoy. Papuqay, papuqay, papuqay. Gel belime çık, git Həsən. O kimdi? O! Adı nədir? Həsən, Həsən! O Həsən, Həsən kimdi? Uzunduraz! Mən sana elə şey öyrətmişəm, mən düşman edirsən Həsənlə. Ay, Həsən kimdi? Zürafə! Papuqaca yüzümə durur. Həsənə nə arz eləyirsən? Buyuvu yeriz bitsin. Papuqaydı, quş nəsilləndi, düşdüyür. Deməli, balaca uşağıydım və o dövrdə popüler bir klip çıxdı. Dün şəhər ondan danışırdı. Belə gözəl mahnısı da var idi. Hə, tək səbirin toy klipi. Siz izləyin. Mən isə sizdən sağollaşım. Sağ olun, salamat qalın. Məclisi tamada açdı. Sifətinin yarısı qaçdı. Bunu görən qonaqlar üçü birdən durub qaçdı. Məsələ tez həll olundu. Ustalıqla qaç yonuldu. Qaç söhbəti yalan oldu. Mərdisə bir aşıq qondu. Bəlkə bu yerlərə hey bir də gəlmədin. Duman sala qal, can salamat qal. Xoşbaxtlıq, fravanlıq arz edirəm. Elə bu mənvallada çox başınızı ağrıtmaq istəmirəm. Sizə bir yarımca saat dastan söyləmək istəyirəm. Şəhər hospitalda yatdı. Növbəti söhbətdə çaşan bu rəhmətli əlisandı. Kə, lülə, kola, fanta. Bir-birdə bir insanda deyir kola, fanta birdir. Reski öldü, buna sevdim. Bunun bizə heç dəxli yoxdur. Bu toyda çaşanlar çoxdur. Gəli maska, bəy, şaloqdur. Dayıda çox lülə çoxdur. Menüda qalan boyuqdur. Moskvada hava soyuqdur. Planetədə söhbət yoxdur. Onun vəziyyəti. Alo? Hmm.
ama toyun yeri vardı. Toyun duzu kalma kaldı. Salıfeyin badet olsun, sizlere de kismet olsun. Ama toyun yeri vardı. Toyun duzu kalma kaldı. Salıfeyin badet olsun, sizlere de kismet olsun. Yaxşı eşidirəm, Abdullah. Gözlə gəlir. Salam çay. Dus sənə dus. Ana ağrın anım dur məzarında. Salam çay. Al qoynuna bir də mənə layla de. İsmet olsun.